Sabahınız xeyir olsun. İnfonun 9 buraxılışı efirdədir. Studiyada Aygün Səyyəqızıdır. Azərbaycan torpaqlarının bir hissəsini işğal altında saxlayan Ermənistan silahlı qüvvələri qoşunların təmas xəttində atəşkəs rejimini pozmaqda davam edir. Düşmən ordusunun bölmələri Ağdam rayonunun Şıxlar və Yusifcanlı, Füzuli rayonunun Qorqan, o cümlədən Xocavənd rayonunun Kurapatqino kəndləri istiqamətində atəşkəsi pozublar. Həmçinin ermənilər ordumuzun Göranboy rayonunun Tapqarı qoyunu kəndindəki mövqeylərini də atəşə məruz qoyublar. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə düşmən cavab atəşi ilə susdurulub, itki qeydi alınmayıb. Atəşkəs müqaviləsinin imzalanmasına baxmayaraq, erməni silahlı qüvvələri hələ də razılaşmaya əməl etmir. Təkcə cari ilin əvvəlindən bugünə kimi erməni əskərlərin açdığı atəş nəticəsində 35 əskərimiz yaralanıb, 26 hərbiçimiz isə şəhid olub. Dünya Bankının dəstəyi ilə hazırlanan Ali Təhsil Sistemində islahatları nəzərdə tutan yeni layihə artıq hökumətə təqdim olunub. Bu barədə Region TV-yə Təhsil Sektorunun İnkişafı layihəsinin əlaqələndirmə qrupunun rəhbəri Elvin Rüstəmov məlumat verib. Elvin Rüstəmov həmçinin hazırda icra olunan orta məktəblər və məktəbə qədərki təhsil müəssisələrini əhatə edən layihənin isə müddətinin uzadılacağını deyib. 2009-2014-cü illərə əhatə edən təhsil sektorunun inkişafı layihəsinin müddəti uzadılır. Yeni sahələr əlavə oluna bilər. Məqsəd isə layihədə qeyd olunan yeni məzmun, yəni kurikulumun 8-ci siniflərə qədər çatdırılmasıdır. Hazırda 1-5-ci siniflərin daxil edildiyi yeni məzmunun gələn ildən 6-cı sinifdə də tətbiqi planlaşdırılır. Təhsil sektorunun inkişaf layihəsinin əlaqələndirmə qrupunun rəhbəri Elvin Üstəmov kurikulumun ən vacib sahələrindən birinin müəllim və pedaqoji işçilərə təlimlərin keçirilməsi olduğunu deyir. Çünki təlimləri uğurla başa vurmayan müəllimlər kurikulumun tətbiq olunduğu siniflərə dərs keçmək hüququnu itirirlər. Yeni məzmun, yəni yeni kurikulumlar üzrə təlimlərə cəlb olunan müəllimlərin sayı 80 minə yaxındır. Yəni bunların 40 mini təqribən ibtidai təhsil, ibtidai sinif müəllimləridir. 40 min isə fən müəllimləridir. Bilirsiniz ki, kurikulumlar bizdə hər il növbəti bir sinifə irəliləyir. Yəni 2008-ci ildə biz bu işə başladıq birinci siniflərdə, 2009-da birinci və ikinci siniflər və hər il növbəti il keçdikcə növbəti sinif qoşuldu bu işə. 3 ildir davam edən bu layihənin hazırda orta müddətli qiymətləndirilməsi aparılır. Elvin Rüstəmov gələn ildə məktəbə qədərki təhsil müəssisələrində də bu yeni məzmunun tətbiq olunacağını deyir. Layihə çərçivəsində həmçinin ixtisas artırma sistemi yenilənir, şagirdlərin fəaliyyətinin qiymətləndirilməsi aparılır, işə qəbulla bağlı yeni sistem həyata keçirilir. Yeni işə qəbul sisteminə əsasən müəllimlər elektron müraciət ünvanlayaraq onlayn imtahan verir və dərhal nəticəsini öyrənirlər. Növbəti mərhələdə bu prosesin təkmilləşdirilməsi, pedaqoji bacarıqların nəzərə alınması da planlaşdırılır. Gündəmdə olan digər layihə isə ali təhsil sistemində islahatların aparılmasıdır. Yaponiya hökuməti əslində Dünya Bank vasitəsilə Azərbaycana qrant ayırmışdı 2008-ci ildən və o qrantın məqsədi ali təhsil islahatı layihəsini hazırlamaq idi. Həmin qrant layihəsi çərçivəsində həmin layihə ali təhsil islahatı layihəsi hazırlanıbdır və hökumətə də təqdim olunubdur artıq. Hal-hazırda hökumətdə baxılmaq üzrədir. Qeyd edək ki, bu layihədə təkmilləşdirmə, ali təhsil almaq imkanlarının genişləndirilməsi və bərabərləşdirilməsi, maliyyə islahatlarının aparılması öz əksini tapır. Digər komponentlər isə ali təhsil məsələlərinin inkişaf və texniki məsələləridir. Layihəyə uyğun olaraq ali məktəblərə qrant veriləcək, istənilən ali məktəb yeni ixtisas açmaq üçün qrant təklifi hazırlaya və onun maliyyələşdirilməsi üçün təqdim edə biləcək. Elnur Şibliyev, Tacəddin Əsfoğlu, Bakı. Bugün ölkəmizdə sahibkarlığın inkişafına dövlət dəstəyi bir sıra layihələrin icrası çərçivəsində davam etdirilir. İş adamları üçün imkanlar yaradılır və özəl sektorun inkişafına diqqət artırılır. Bu məqsədlə sahibkarlığa kömək Milli Fondu tərəfindən Samuqda sahibkarlarla növbəti kreditlər verilib. Bəs görəsən, bu kreditlərin faizi və verilmə şərtləri iş adamlarını qane edirmi? Samuqda sahibkarlara növbəti kreditlər verilib. İqtisadi İnkişaf Nazirliyinin sahibkarlığa kömək Milli Fondu tərəfindən bu məqsədlə təşkil edilən tədbirdə rayon icra hakimiyyətinin başçısı Alı Qocayev həmçinin sahibkarlar iştirak edib. Bildirilib ki, Gəncə Qazaq İqtisadi rayonunda müxtəlif layihələrin maliyyələşdirilməsi üçün 196 milyon manat dəyərində vəsait xərclənib. Alınan vəsaitlər regionda əsasən aqrar sahənin inkişafına yönəldilib. Bundan əlavə dövlət tərəfindən yeni texnologiyaların maliyyələşdirilməsinə də diqqət artırılıb. Sahibkarlığa kömək Milli Fondunun direktoru Şirzad Abdullayev bildirib ki, iş adamlarının daha müasir texnikadan istifadə etmələri üçün 42 milyon manata dək güzəştli kreditlər verilib. Gələcəkdə isə bu sahənin daha da inkişaf etdirilməsinə xüsusi diqqət ayrılacaq.
bugünlərin sahibkarların firmalarına diqqətini çatdırırdı ki, əgər onlar bu layihələri həyata keçirmək arzusunda olarsa, həmin layihənin həyata keçirilməsi üçün avadanlıqların alınması, quraşdırılması, məhsulların istehsalı və bazara çıxarılması, yanaşı fizikli kreditlər də veriləcək, həm sahibkarlar dövlətin hər tərəfi dəstəyini görəcəkdir. Yəni, sahibkarların bu istiqamətdə kifayət qədər bizim üçün səmərləşdirici təklifləri də olur ki, yeni sahələr qana qədər biz çalışacağız ki, gələcəkdə digər regionlar kimi sağlıq rayonunda da iqtisadi potensialın daha səmərəli istifadə olunması üçün fəaliyyətində qalınmaqdır. Rəsmi hissənin ardından isə kreditlərin paylanmasına başlanılıb. Bu dəfə dövlət tərəfindən 44 sahibkarlıq subyektinə 561 min manat vəsait verilib. Ayrılan vəsaitlər hesabına təkcə Samux rayonunda 80-ə yaxın yeni iş yerinin yaradılması nəzərdə tutulur. İlham Məmmədov, Sədan Zeynalov, Elmir Həsənov, LTV Samux. Ölkəmizdə sürətlə inkişaf edən sahələrdən biri də informasiya-kommunikasiya texnologiyaları sahəsidir. Bu sahənin inkişafı təkcə rayon və şəhər mərkəzlərində deyil, uçqar kəndlərimizdə də belə hiss olunur. Lakin bu inkişafın fonunda bəzi çatışmazlıqlar da var. Bu isə insan həyatı üçün olduqca təhlükəlidir. Söhbət telefon xətlərinin elektrik firəklərindən çəkilməsindən gedir. Hətta bu cür vəziyyət bir neçə dəfə ölüm hallarına da gətirib çıxarır. Aidiyyatı qurumlar isə sanki kimsə gözləyirlər. Gördüyünüz bu həvəskar kadrlar Bərdə rayonu Dəymədağlı kəndi ərazisində qeyd alınıb. Nəzarətçi elektrik dirəyinə bağlanan telefon xəttini təmir edərkən elektrik vurması nəticəsində dünyasını dəyişib. Ən acınacaqlısı isə ondadır ki, xətt nəzarətçisinin cansız bədəni nə az nə çox düz 3 saat elektrik dirəyindən asılı vəziyyətdə qalıb. Telefon xəttinin elektrik naqilləri ilə eyni dirəkdən çəkilməsi təkcə xətt nəzarətçiləri üçün deyil, elə abonentlər üçün də ciddi təhlükə mənbəyidir. Telefon xəttləri yüksək gərginlikli elektrik xəttləri ilə bir dirəkdə bağlanılır. Əməkdaşlarımızın apardığı araşdırmalar zamanı məlum olub ki, bu cür hallar Bərdə, Tərtər və Ağdam rayonlarında çoxluq təşkil edir. Çəkiliş apardığımız Ağdam rayonu Qaradağlı kənd sakinləri də mövcud vəziyyətdən ciddi narahatdırlar. Telefon çəkilişi bizdə göz qabağındadır. Yəni bizim bu məhəllədə bir karopka qoyulan şalmandan başqa ikinci bir şalman bastırılmayıb. 04-ün vəziyyəti, işıq şalmanları bu vəziyyətdədir, döyüşdə müharibə vaxtından qabaq qalan şeylərdir. Onlara da qoşublar, o şey, çoxun ağaçlara bağlıdır. Bax, fakt göz, məndən sonra iki qonşuma buradan telefon gedir. Onun vəziyyəti bu vəziyyətdədir. Bax, yeni tamamilə aşağı qapıya böyük maşının girməyə çıxmağa qeyri-mümkündür. Şunları qaldırsan qırılır. Çox pis vəziyyətdədir. Ona görə yəqin ki, sürət yenir, artır. Nəsə, sürət durmur da bir yerdə. Heç müraciət eləmsiniz, nə deyirlər? Bax, konkret olaraq telefon xətlərindən bağlı. Nə bilim, deyirlər düzələcəkdir. Bir şey yoxdur hələ ki. Hələ ümid verirlər. Hə, ümid verirlər, amma bir şey yox. Ağdam rayon telekommunikasiya qovşağının rəisi Hümbət Mustafayevin sözlərinə görə, kəndlərdəki telefon xətlərinin problemindən xəbərləri var. Cəbhə yanı kəndlərdə vəziyyət elədir ki, həm elektrik, həm rabitə xətləri, yəni günün tələblərinə uyğun, hər günün eyni tələblərinə uyğun çəkildiyinə görə planlı surətdə çəkilməyib. Yəni elektrik xətləri həm sağ, həm sol tərəfindən çəkilir. Rabitə xəttləri də məcburdur, elektrik xəttdən ayırmaq istəyirsən, biraz çətinliyimiz var bu barədə. Amma yavaş-yavaş hər yerdə olduğu kimi biz bu cəbhəyan xəttlərdə də xətt vəziyyətimizi yaxşılaşdırırıq. Yavaş-yavaş rabitə xəttləri elektrik xəttlərindən tam ayrılmaq üzrədir. İdarə rəisi onu da bildirib ki, hazırda rayon ərazisində 2000-dən çox telefon abonenti var. Abonentlərin sayının çoxalması bu sahədə bəzi islahatların aparılması zərurətində yaradıb. Artıq dirəklərin yenilənməsi qaçılmazdır. Maraqlıdır, görəsən istismar müddətini başa vuran və üzərindəki xətlər cin dolaşığına dönən bu dirəklərin yenilənməsi üçün müvafiq addımı kim atmalıdır? Daşqın Güneyli, Ziya İsmailoğlu, Elmir Həsənov, LTV Ağdam. Prezident İlham Əliyevin göstərişi əsasında arxeoloji ekspedisiyaların yüksək səviyyədə maliyyələşdirilməsi işi uğurla davam etdirilir. Həmçinin Azərbaycanın bölgələrində beynəlxalq elmi konfranslar keçirilir. Arxeoloji qazıntılar aparılan ərazilərdə görüşlər təşkil edilir. Bu fikirlər Qəbələdə keçirilən Azərbaycanın qədim şəhər mədəniyyəti, dünya urbanizasiyası konteksti mövzusundakı beynəlxalq konfransda səsləndirilib. Q
Qəbələ şəhərində təşkil edilən Azərbaycanın qədim şəhər mədəniyyəti dünya urbanizasiya kontekstində mövzusunda beynəlxalq elmi konfrans öz işinə başlayıb. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutu və SEBA Azərbaycan-Koreya Mədəniyyət Mübadiləsi Assosiasiyasının birgə təşkilatçılığı ilə keçirilən tədbirdə Azərbaycan, Rusiya, Amerika Birləşmiş Ştatları, Türkiyə, Cənubi Koreya, Gürcüstan, Ukrayna, İran, Qazaxıstan, Almanya, Fransanın tanınmış tarixçi alimləri və arxeologları iştirak edirlər. Konferansdan öncə rayonun Çuxur Qəbələ kəndindəki muzeydə 900 ildən çox Qafqaz Albaniyasının paytaxtı olmuş və 2500 il yaşı olan qədim Qəbələ şəhərinin ərazisində 2005-2012-ci illərdə aparılan arxeoloji qazıntıların nəticələrinə həsr olunan sərgi təşkil olunub. Sərgidə SEBA Azərbaycan-Koreya Mədəniyyət Mübadilə Assosiasiyasının təşkil və maliyyə dəstəyi ilə yerli və əcnəbi arxeologlar tərəfindən Səlbir yaşayış məskənində qədim qala ərazisində əldə edilən 500-ə yaxın maddi mədəniyyət nümunəsi nümayiş etdirilib. Bu konferansı biz Qəbələdə Azərbaycanın ən gözəl güzəşəsi olan Qəbələdə keçirməyini mən simvolik sayıram. Çünki Qəbələ şəhərinin adı hələ antik və orta əsrlərdə çəkilib və 50 il ərzində burada tədqiqatlar işləri apararaq Qafqaz Albaniyasının paytaxtı Qəbələ şəhəridir. Sonra Qafqaz Sport Otelində keçirilən konfransda Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Mahmud Kərimov, Mədəniyyət və Turizm Nazirinin birinci muavini Vaqif Əliyev, Cənubi Koreyanın ölkəmizdəki səfiri Choi Suk-in, SEBA Azərbaycan-Koreya Mədəniyyət Mübadiləsi Assosiasiyasının sədri Ruhəngiz Heydarova, Qazaxıstan və Gürcüstan Arxeologiya İnstitutlarının direktorları və digər qonaqlar çıxış ediblər. Bildirilib ki, son illər Azərbaycanda arxeoloji işlərin və etnografik səfərlərin sayı artıb və uzun illər arxeoloji etnografik tədqiqatlar aparılmayan bölgələr də tədlərə cəlb edilib. And its size is much bigger than any other sites that I have been to. And əslində deyərək mən faktiki olaraq Koreyanın arxeoloji institutlarından birində çalışdığına görə mən Avropanın və digər Asiya ölkələrdə aparılan arxeoloji məkanlarından çoxlarında olmuşam. Lakin Azərbaycanda qala yəni bu Qəbələdə bu Sibir hissəsində yerləşən bu arxeoloji qazıntı obyekti öz ölçüsü ilə və özünün əhəmiyyətinə görə yəni mənim gördüyüm yəni obyektlərinə eyni dərəcədə mən qiymətləndirirəm onları. Tədbirdə məlumat verilib ki, konfransın işi 3 bölmə üzrə aparılacaq və proqrama uyğun olaraq Azərbaycanda Tunç və Erkən dövrə aid şəhər mədəniyyəti abidələrinin arxeoloji araşdırmaları, arxeoloji memarlıq və tarixi tədqiqatları mövzusunda müzakirələr aparılacaq. Eləcə də Azərbaycanın orta əsr şəhərlərinin tədqiqatlarına dair məruzələr dinləniləcək. Qeyd edək ki, konfrans noyabrın 10-una dək davam edəcək. Samir Göyçaylı, Şahin Qurbanzadə, LTV Qəbələ. Keçid alır xarici xəbərlərə. Türkiyənin güc strukturları qanıçan PKK terror təşkilatına ciddi zərbə vurublar. Bununla bağlı xəbəri Türkiyənin tanınmış Sabah qazeti dərc edib. Materialda çox diqqət çəkən faktlar yer alıb. Təfərrüatlar indi təqdim edəcəyimiz video materialda. 2012-ci ilin əvvəlindən oktyabrın sonuna kimi Türkiyə Təhlükəsizlik Qüvvələrinin apardığı xüsusi əməliyyatlar nəticəsində ölkənin müxtəlif rayonlarında Kürd Fəhlə Partiyasının, yəni PKK-nın 716 yaraqlısı zərərsizləşdirilib. Trendin məlumatına görə bu barədə cümə axşamı Türkiyənin Sabah qəzeti məlumat verib. Məlumatda bildirilir ki, 716 yaraqlıdan 496-sı məhv edilib, 21 terrorçu yaralanıb, 44-ü saxlanılıb və 155 terrorçu könüllü olaraq təslim olub. Oktyabr ayında 75 yaraqlı zərərsizləşdirilib. 2012-ci ilin 10 ayı ərzində Türkiyənin təhlükəsizlik qüvvələri tərəfindən PKK yaraqlarına qarşı 6-20 miqyaslı və 19 lokal əməliyyat aparılıb. Qəzet onu da yazıb ki, 2012-ci ildə 431 yaraqlı, 2011-ci ildə 694 terrorçu zərərsizləşdirilib. Habelə 2010-cu ildə PKK-ya qarşı 13 əməliyyat, 2011-ci ildə isə 2-20 miqyaslı və 38 lokal əməliyyat aparılıb. İnqilab Şirinbəyli, Nigar Mustafayeva, LTV. Fransa prezidenti Fransa Hollandın həyat yoldaşı və ölkənin birinci xanımı Valérie Trevelyan uzun müddət jurnalist kimi fəaliyyət göstərdiyi həftəlik Paris Match jurnalından qovulub. Doğan agentliyinin məlumatına görə jurnalın sahibi, milyonçu biznesmen Arnold Lagardère 47 yaşlı birinci xanımı müqaviləsinin bu ilin sonunda başa çatacağını deyib. Fransız jurnalist Jacqueline Remy'nin birinci xanımla birlikdə işləmənin jurnal üçün Yelisey sarayından yaxşı xəbər mənbəyi ola biləcəyi fikrinə isə Lagardère kəskin etiraz edib. Məni ələ salmayın.
alırsan, o bizə indiyə qədər problemdən başqa heç nə verməyib. O, fitri çəkilmiş bomba kimidir. Arnold Lagardère bir neçə həftə əvvəl xanın Trailveyler'in jurnalının üz qabığına izin almadan öz şəklini çap etdiyini də qeyd edib. Bu sahədə təqdim edəcəklərimiz bu qədər. Qarşıda isə sizi hava haqqında məlumat gözləyir. Ölkəmizdə və dünyada baş verən operativ xəbərləri bilmək istəyirsinizsə, infonun daim yenilənən buraxılışlarını və ltv.az saytını izləməyi unutmayın. Sağ olun, salam. Salam, hər vaxtınız xeyirli olsun. Siz Elimizin kanalında hava haqqında məlumat izləyirsiniz. Noyabr ayının 9-unda Azərbaycan rayonlarında gecə və səhər bəzi yerlərdə duman, çiskin olacağı, günün ikinci yarısında əsasən şimal və şərq rayonlarında yağış yağacağı ehtimalı var. Arabir güclənən qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 19-22 dərəcə, dağlarda gecə 8-9, gündüz 12-17 dərəcə isti olacağı proqnozlaşdırılıb. Bakıda havanın hərarəti gecə 15 gündüz 18 dərəcə isti olacaq. İndi isə keçid alaq bölgələrimizə. Naxçıvan Muxtar Respublikasında açıq hava şəraiti hökm sürəcək. Gecə 15 gündüz 20 dərəcə istilik gözlənilir. Xankəndi, Şuşa, Laçın, Kəlbəcər, Xocalı, Xocavənd, Taşkəsən və Gədəbəydə havanın tutqun olacağı ehtimalı var. Gecə 9 gündüz 14 dərəcə isti olacaq. Qazax, Gəncə, Tərtər, Ağdam, Füzuli, Ağcabədi və Cəbrayıldə tutqun və yağıntılı hava şəraiti hökm sürəcək. 14-18 dərəcə isti olacaq. Balakən, Zaqatala, Şəki, Qəbələ, İsmaili, Şamaxı, Siyəzən, Qubaqçar, Xaçmazda zəif yağıntılar olacaq. 10-14 dərəcə isti olacağı ehtimalı var. Neftçala, Salyan, Kürdəmir, Ağdaş, Mingəçevir və Yevlaxda zəif yağıntıların olacağı istisna deyil. 15-19 dərəcə isti olacaq. Yardımlı, Masallı, Lənkəran, Astara, Lerik və Calabatda hava tutqun olacaq. Temperatur gecə 12, gündüz 16 dərəcə isti təşkil edəcək. Sonda isə demək istəyirəm ki, havanın tutqun, soyuq, yağmurlu olmasından asılı olmayaraq ovqatınızı xoş etməyə çalışın. Məncə əsas olan budur. Hələlik.